Vəkil Yavər Hüseynin müdafiə etdiyi Azərbaycan Xalq Hərəkatının fəalları İlyas Abdullayev və Yavər Mikayılovla görüşünə hələ də icazə verilməyib. Onlar mayın 18-də saxlanılıb. Bu barədə Yavər Hüseyn özü bildirib. Hər iki şəxsin Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində saxlanıldığını güman etməyə əsaslarım var. Mən müdafiə etdiyim şəxslərə qarşı ittiham irəli sürülüb-sürülməməsi barədə məlumatsızam. Çünki artıq bir neçə dəfə Daxili İşlər Nazirliyinə və Baş Prokurorluğa müraciət edərək saxlanılan şəxslərin taleyinə aydınlıq gətirilməsini xahiş etmişəm. Bu qurumlardan müdafiə etdiyim şəxslərin harda saxlanılması və barələrində hansı tədbirlərin görülməsi barədə rəsmi cavab ala bilmirəm. Nəzarət qaydasında Nərmanov rayon məhkəməsinə müraciət etmişəm, lakin məhkəmə də hələ müraciətimə baxmır, deyə vəkil bildirib. Bu ildən əmək pensiyaları haqqında qanuna edilən dəyişikliklərə görə 2006-cı ilin əvvəlindən, yəni fərdi uçot sistemi tətbiq olunandan sonra 2018-ci il iyulun 1-nə dək fərdi hesabında toplanan məbləğdən asılı olmayaraq pensiya kapitalı qeydə alınıbsa, 2006-cı ilə dək 25 il sosial sığorta stajı hesablanır. Yəni, əgər vətəndaşın ötən ilin ikinci yarısına dək fərdi hesabında hər hansı bir vəsait olubsa, o, 25 illik pensiya stajı ilə pensiyaya çıxır. Bunu iqtisadçı alim Vüqar Bayramov Facebook statusunda yazıb. O bildirib ki, bu dəyişikliklər bütün yaşlı şəxslərin pensiya almasına imkan vermir. Məsələ ondadır ki, elə vətəndaşlarımız var ki, onların 2006-cı ilə də 25 deyil, daha az, məsələn, 22 il iş stajı olub və 2006-cı ildən sonra yığımı da olmayıb. Qaydalara əsasən, belə vətəndaşlarımızın əmək pensiyası almaq hüquqları yoxdur. Qeyd edim ki, son zamanlar bu məsələ ilə bağlı bizə çoxlu sayda müraciətlər olunur. Vətəndaş 2006-cı ilə də hətta 24 il işləyib, amma sonradan əmək müqaviləsi olmadığı üçün yığım edə bilməyib və indi pensiya yaşı çatsa da pensiya ala bilmir. Yalnız 67 yaş tamam olan zaman sosial müavinət alacaq, deyə o qeyd edib. Böyük Britaniyanın baş naziri Tereza May iyunun 7-sində Mühafizəkarlar Partiyasının lideri vəzifəsindən ayrılacağını açıqlayıb. RIA Novosti istinadla xəbər verir ki, Tereza May-i belə bəyanat verməyə partiyadaşları, o cümlədən onun Brexit üzrə Avropa İttifaqı ilə yeni saziş təklifindən narazı qalan nazirlər kabineti üzvləri məcbur ediblər. Bu isə o deməkdir ki, o, ölkənin baş nazir vəzifəsini də tərk etməlidir. Ancaq iyunun 7-sində istefa verməsi ona iyun ayının əvvəlində Londona rəsmi səfər edəcək Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump-ı qəbul etməyə imkan verəcək. Ermənistanın Milli Akademik Opera və Balet Teatrının sabiq rejissoru və bədii rəhbəri Konstantin Arbelyan ölkənin baş naziri Nikol Paşinyanı və mədəniyyət naziri vəzifəsini icra edən Nazeni Qaribyanı məhkəməyə verib. Bu barədə Sputnik agentliyi yazıb. Məlumatda bildirilir ki, Arbelyan Paşinyanın mədəniyyət naziri səlahiyyətlərini Qaribyana həvalə etməsindən narazıdır. Onun sözlərinə görə, Paşinyan bu vəzifəni Qaribyana vermək hüququna malik deyil. Mayın 24-də Milli Məclisin Regional Məsələlər Komitəsinin iclası keçirilib. Adı çəkilən komitənin sədri Arif Rəhimzadə gündəliyə Azərbaycan Respublikası Milli Məclisinin deputatının statusu haqqında və bələdiyyələrin fəaliyyətinə inzibati nəzarət haqqında qanunlarda dəyişiklik edilməsi barədə qanun layihəsinin daxil olduğunu deyib. Komitə sədri bildirib ki, Milli Məclisin deputatının statusu haqqında qanunun 16-cı maddəsinin 2-ci hissəsinin 2-ci cümləsinin yeni redaksiyada verilməsi təklif olunur. Təklifə əsasən, deputat Milli Məclisin yaxud onun komitə və komissiyalarının iclaslarında üzürsüz səbəbdən iştirak etmədikdə, habelə parlamentin daxili nizamnaməsində nəzərdə tutulmuş digər hallarda həmin nizamnamə ilə müəyyən edilmiş qaydada parlament daxili məsuliyyətə cəlb olunur. Real Partiyasının üzvləri paytaxtın İstiqlaliyyət küçəsindəki Xalq Cümhuriyyəti abidəsinin mayın 26-sında ziyarət edəcəklər. Bu barədə partiyanın sədri İlqar Məmmədov sosial şəbəkədə yazıb. O qeyd edib ki, razılığın əldə olunması üçün Bakı Şəhər Baş Polis İdarəsində görüşdüyü şəxslər İctimai Təhlükəsizlik İdarəsinin rəisi Nurullah Məmmədxanov və İstintaq İdarəsinin rəisi müavini Fazil Zərbəliyevlə görüşüb. Görüşdə Xalq Cümhuriyyətinin anılması ilə bağlı fikir mübadiləsi apardıq. Mənə müəyyən təhlükəsizlik ehtimalları və məlumatları təqdim olundu. Öz tərəfimdən bildirdim ki, xarici futbol fanatlarının əylənmək haqqı bizim vətəndaşların Xalq Cümhuriyyətini anmaq haqqından üstün tutulması millətimizdə düzgün addım kimi qəbul edilə bilməz. Gəldiyimiz nəticə o oldu ki, bu ilin xüsusi şəraitini nəzərə alaraq, Cümhuriyyətin həmişə olduğu qaydada dinc və təhlükəsiz şəkildə Respublikaçı Alternativ tərəfindən
İstiqlaliyyət küçəsindəki abidə qarşısında anılması 26 may tarixinə təyin edilərsə, polis bunun təhlükəsizliyini təmin edəcək. Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Moskvada mayın 18-də saxlanılan jurnalist Fuad Abbasov mayın 28-də deportasiya olunacağını, lakin hələlik bilet alınmadığını deyib. Müsahibə verən Fuad Abbasov onu da bildirib ki, həm saxlanılan zaman, həm də polis məntəqəsində onunla kobud davranıblar. Hazırda Moskva vilayətinin Karalyova şəhərindəki miqrantlar üçün xüsusi saxlanma məntəqəsində saxlanılan Fuad Abbasov müsahibəsində deyib ki, baş verən hadisələr ermənilərin çoxdankı arzularının yerinə yetməsidir və ermənilərin bu arzusunun yerinə yetməsini bəzi həm yerlərimiz arasında da bayram kimi qeyd edənlər var. Saxlanılmağı barədə danışan jurnalist bildirib ki, mayın 16-da səhər 11 radələrində evdən çörək almaq üçün çıxan zaman 3 nəfər mülki geyimdə şəxs onu saxlayıb. Stat: Heç bir xəbərdarlıq etmədən mənə hücum çəkdilər. Mən onların basqın elədiyini sandım, müqavimət göstərdim. Məncə hər kəsin reaksiyası belə olardı. Onlar 3 nəfər, mən isə tək. Onların əlindən çıxıb özümü bayra atdım və polis çağırın deyə qışqırdım. Onda bir nəfər kostyumda olan şəxs gəldi və polis olduqlarını, məni saxlayanların da onların əməkdaşı olduğunu bildirdi. Həm saxlayanda, həm də polis məntəqəsində mənimlə kobud davrandılar. Statın sonu. Fuad Abbasov bildirib ki, imzalamaq üçün təqdim edilən sənəddə onun Rusiyada yaşamaq üçün icazəsi ləğv olunub. Fuad Abbasovun sözlərinə görə xüsusi saxlanma məntəqəsində 5 gün yanı heç kəsi buraxmayıblar. Zəng etməyə də icazə verməyiblər. Yalnız mayın 21-dən telefonla danışmağa icazə veriblər. Fuad Abbasov qeyd edib ki, o Rusiyaya gələn zaman ona stop qoyulmayıb. Milli zəmində ədavəti qızışdırmaq ittihamına gəldikdə isə jurnalist deyib ki, bu müddətdə ona bir kəlmə də olsun bu haqda heç nə deyilməyib. Mayın 24-də Zaqatalanın bir qrup polis əməkdaşının Müsavat Partiyasının başqanı Arif Hacılının rayondakı ata yurduna getdiyi deyilir. Polislər Zaqatalada Müsavat Partiyasının yerli təşkilatının iclasının planlaşdırıldığını və buna imkan verilməyəcəyini bildiriblər. Müsavat başqanı Arif Hacılın məsələyə münasibət bildirərkən deyib ki, hökumət gördükləri işdən narahat olduğu üçün onun ailəsinə təzyiq edir. Mayın 24-də Zaqatalanın bir qrup polis əməkdaşının Müsavat Partiyasının başqanı Arif Hacılının rayondakı ata yurduna getdiyi deyilir. Polislər qonşulardan Vaqif Hacıbəyli və Mustafa Hacıbəylinin harada olduğunu soruşublar. Onlara hər ikisinin Bakıda olduğu söylənəndən sonra polislər Zaqatalada Müsavat Partiyasının yerli təşkilatının iclasının planlaşdırıldığını və buna imkan verilməyəcəyini bildiriblər. Müsavat Partiyasının başqanı Arif Hacılı mayın 25-də Zaqatalada partiyanın yerli təşkilatının iclasının planlaşdırdığını təsdiqləyib. O, polisin hərəkətinin qanunsuz və konstitusiyaya zidd olduğunu deyib. Stat: Biz yerli hakimiyyət orqanlarının narahatlıq keçirdiyi haqda məlumat almışdıq. Ona görə toplantını Mustafa Hacıbəylinin evində keçirməyi qərarlaşdırdıq. Toplantı sabah keçirilməli olduğu halda bugündən ata yurduma polis basqını olub. İclas keçirilsə qarşı durma olacağını və buna imkan verilməyəcəyini deyiblər. Baş verənlər qanunsuzdur, çünki yerli təşkilatın hər hansı toplantısı haqda hökumət strukturlarına məlumat verməyə borclu deyilik. Statın sonu. Mövzunu davam etdirək. Bugün mayın 25-də Zaqatala rayonunda Müsavat Partiyası Zaqatala rayon təşkilatının növbəti qurultaya hazırlıq konfransının keçirilməsinə polis kobud şəkildə müdaxilə edib və tədbir baş tutmayıb. Bu haqda məlumat verən Müsavat Partiyası Mərkəzi Aparatının rəhbəri Gülağa Aslanlı bildirib ki, heç yerdə bu cür kobud polis müdaxiləsi ilə üzləşməyib. Mayın 25-də Zaqatala rayonunda Müsavat Partiyası Zaqatala rayon təşkilatının növbəti qurultaya hazırlıq konfransının keçirilməsinə polis kobud şəkildə müdaxilə edib və tədbir baş tutmayıb. Bu haqda Zaqatalada olan Müsavat Partiyası Mərkəzi Aparatının rəhbəri Gülağa Aslanlı xəbər verib. Gülağa Aslanlı deyib ki, konfrans Müsavat Partiyasının sədri Arif Hacılının Tala kəndindəki ata evində keçirilməli idi. Rayon polis şöbəsinin rəisi istisna olmaqla 20 nəfərə qədər polis həyətə daxil olub və onlara bildiriblər ki, rayon icra hakimiyyətindən icazə alınmadığına görə konfransın keçirilməsinə icazə verilməyəcək. Polislərə bu tələbin qanunda və ya konstitusiyada nəzərdə tutulmadığını, ona görə də qanunsuz tələb olduğu deyilsə də polislər tədbirin keçirilməsinə imkan verməyiblər.
Gülağa Aslanlı deyib ki, müxtəlif rayonlarda polis müdaxiləsi ilə üzləşiblər, amma Zaqatala'dakı kimi kobud müdaxilə heç yerdə baş verməyib. Onun sözlərinə görə tədbirin baş tutmamasını baxmayaraq, polis nəfərləri hətta Zaqatala'da oturub çay içib çörək yeməyə də onlara imkan verməyiblər. Xatırladaq ki, Müsavat Partiyası 9-cu qurultaya hazırlaşır. Bununla əlaqədar nümayəndələrin seçilməsi ilə bağlı rayon təşkilatının konfransları keçirilir. Azərbaycan Henrikh Mxitryanın təhlükəsizliyinə tam zəmanət verib. Bu barədə bütün sənədlər UEFA-ya və futbolçunun özünə göndərilib. Bundan artıq nə etməliyik? Onun dalıca F-16 qırıcılarının müşayiəti ilə şəxsi təyyarəmi göndərək. Bu sözləri Gənclər və İdman Naziri Azad Rəhimov müsahibəsində Arsenal klubunun futbolçusu Henrikh Mxitryanın Bakıya gəlmək istəməməsini şərh edərkən deyib. Azərbaycan Bakıda olacağı müddətdə Arsenal klubunun futbolçusu Henrikh Mxitryanın təhlükəsizliyinə tam zəmanət verir. Bu haqda Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimov müsahibəsində deyib. Nazir Azərbaycanın bütün mümkün zəmanətləri verdiyini vurgulayıb. Stat. Başqa nə etməliyik ki, dalıca F-16 qırıcılarının müşayiəti ilə şəxsi təyyarəmi göndərməliyik? Bundan başqa nə edə bilərik axı, deyə nazir bildirib. Azad Rəhimov Mxitryanın Bakıya gələcəyi təqdirdə təhlükəsizliyin tam təmin olunacağı ilə bağlı bütün sənədlərin həm UEFA, həm də futbolçunun çıxış etdiyi Arsenal futbol klubuna göndərildiyini diqqətə çatdırıb. O həmçinin qeyd edib ki, Mxitryana şəxsən təhlükəsizliyi ilə bağlı zəmanətlərin çatdırılması üçün onun Azərbaycan səfirliyi ilə əlaqə yaratması təklif edilsə də, futbolçu müraciət etməyib. Bakıya gəlmək istəyən digər erməni əsilli futbol azarkeşlərinə gəlincə, Nazir Azərbaycanın heç vaxt azarkeşlərin ölkədə keçirilən beynəlxalq miqyaslı idman tədbirlərində iştirakına əngəl yaratmadığını dilə gətirib. Erməni əsilli istənilən şəxs Azərbaycana viza almaq üçün sorğu göndərə bilər, deyə o əlavə edib. UEFA prezidenti Aleksandr Çeferin məsələyə münasibət bildirərkən deyib ki, Mxitryanın Bakıya getmək istəməməsi onun öz işidir. Azərbaycan oyunçunun təhlükəsizliyinə təminat vermişdi. Azərbaycan prezidenti İlham Əliyev mədəniyyət xadimlərinə fəxri adların verilməsi haqqında sərəncam imzalayıb. Təltif edilən mədəniyyət xadimləri arasında Vahid Əziz, Ramiz Rövşən və Musa Yaqubun da adı var. Onlar xalq şairi fəxri adına layiq görülüblər. Ermənistanın Xarici İşlər Naziri Zöhrə Mnatsakanyanın Rusiyalı həmkarı Sergey Lavrovla telefon danışığından sonra halı pisləşib. Hətta nazirliyə təcili tibbi yardım da çağırılıb. Danışığın detalları haqda hələ ki məlumat verilmir. Ermənistanın Xarici İşlər Naziri Zöhrə Mnatsakanyanın Rusiyalı həmkarı Sergey Lavrovla telefon danışığından sonra arterial təzyiqi qalxıb. Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verilir ki, ötən həftə Zöhrə Mnatsakanyan iş yerində özünü pis hiss edib. Ermənistanın Xarici İşlər Nazirliyinə təcili tibbi yardım çağırılıb. Həkimlər onun arterial təzyiqinin birdən artdığını müəyyən ediblər. Xarici İşlər Nazirliyindən olan mənbə təsdiqləyib ki, Zöhrə Mnatsakanyanın təşəbbüsü ilə Rusiyalı həmkarı Sergey Lavrov arasında telefon danışığı olub. Danışıq çox çətin və ağır keçib. Telefon danışığının detalları hələ ki məlum deyil. Bununla belə danışığın Ermənistanlı nazir üçün arzu edilməz istiqamətdə keçdiyi göz önündədir, deyə məlumatda bildirilir. Serj Sarkisyan bir neçə gün əvvəl zaminə buraxılan Ermənistanın keçmiş prezidenti Robert Köçəryanla gizli görüşüb. Görüşdə məqsəd Nikol Paşinyan hakimiyyətinə qarşı birgə mübarizənin gələcək planlarını müzakirə etmək olub. Serj Sarkisyan bir neçə gün əvvəl zaminə buraxılan Ermənistanın keçmiş prezidenti Robert Köçəryanla gizli görüşüb. Bu iddia ilə yerli Qrapark qəzeti çıxış edib. Nəşrin yazdığına əsasən sabiq prezidentlərin görüşməsində məqsəd onların Nikol Paşinyan hakimiyyətinə qarşı birgə mübarizəsinin gələcək planlarını müzakirə etməkdir. Son günlər Ermənistanın keçmiş hakim partiyasının ofisində fəallıq müşahidə olunur. Partiyanın sədri Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan gecə saatlarına qədər ofisdə oturub və partiyadaşlarını qəbul edib. Həbsdə olan Baku Press az saytının baş redaktoru Şəfəq Ağacan mayın 23-də acılıq aksiyasını dayandırıb. Bu barədə onun bacısı Günay Ağabalayeva danışıb. Həbsdə olan Baku Press az saytının baş redaktoru Şəfəq Ağacan mayın 23-də acılıq aksiyasını dayandırıb. Bu barədə onun bacısı Günay Ağabalayeva danışıb. Günay Ağabalayeva bildirib ki, bacısı səhər saat 10:30-da acılıq aksiyasını dayandırıb, səbəb səhhəti ilə bağlıdır. Stat. Şəfəqin ürəyində problemlər var, hətta komaya düşüb, kənardan həkim gətirilib. Hazırda səhhəti normallaşıb. Statın sonu. Şəfəq Ağacan mayın 1-i Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşları tərəfindən saxlanılıb. O, marixuana satışında ittiham olunur. Mayın 2-sində Xətairon məhkəməsi onun barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçib. 43 yaşlı Şəfəq Ağacan şərləndiyini bildirir.
Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Bugün Şərqdə ilk demokratik respublikanın Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 101 ili tamam olur. Azərbaycan Xalq Cümhuriyyətinin yaranması ilə itirilmiş dövlətçiliyimizin bərpası reallaşdı. Eyni zamanda Azərbaycan Xalq Cümhuriyyətinin yaranması xalqımızın tarixində ilk dəfə demokratik prinsiplər əsasında müstəqil Azərbaycan dövlətinin, hökumətinin yaranmasının əsasını qoydu. Bugün Şərqdə ilk demokratik respublikanın, Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 101 ili tamam olur. 101 il öncə vətənpərvər Azərbaycan ziyalıları yoxdan bir dövlət qurdular. O dövrdə sahəsi 114 min kvadrat kilometr olan Xalq Cümhuriyyəti müsəlman dünyasında ilk parlamentli demokratik respublika idi. Azərbaycan Xalq Cümhuriyyətinin qurulması 28 may 1918-ci ildə Tiflis şərqindəki Qafqaz canişinin binasında Məmmədəmin Rəsulzadənin sədri olduğu Azərbaycan Milli Şurası tərəfindən bəyan edildi. 1918-ci ilin mayın 28-də Azərbaycanın istiqlaliyyətinin elan edilməsində, Xalq Cümhuriyyətinin təşəkkül tapmasında və fəaliyyət göstərməsində Cümhuriyyətə rəhbərlik etmiş şəxslərin, Məmmədəmin Rəsulzadənin, Əlmərdan bəy Topçubaşovun, Fətəli xan Xoyskinin, Həsən bəy Ağayevin, Nəsib bəy Yusif bəylinin, Səməd bəy Mehmandarovun, Əliağa Şıxlinski və başqalarının böyük xidmətləri olub. Bu görkəmli dövlət xadimlərinin, vətənpərvər ziyalıların, peşəkar hərbiçilərin adları xalqımızın yaddaşına əbədi həkk olunub. Azərbaycan Xalq Cümhuriyyəti Avropanın demokratik dəyərləri ilə şərq mədəniyyətinin xüsusiyyətlərini üzvü şəkildə birləşdirən yeni dövlət və cəmiyyət nümunəsi idi. AXC-nin qurulmasına dair Milli Şuranın istiqlal bəyannaməsində deyilirdi. Bugündən etibarən Azərbaycan xalqı hakimiyyətə malik olduğu kimi, Cənub-Şərqi Zaqafqaziyanı əhatə edən Azərbaycan da tam hüquqlu müstəqil bir dövlətdir. Azərbaycan Xalq Cümhuriyyətinin 101 ilinin tamam olması münasibəti ilə ictimaiyyət nümayəndələri və partiya nümayəndələri Məmmədəmin Rəsulzadənin Novxanıdakı abidəsini ziyarət ediblər. Bugün Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 101 illiyi münasibəti ilə ictimai siyasi fəallar, müxalifət partiyalarının nümayəndələri Məhəmməd Əmin Rəsulzadənin Novxanı qəsəbəsindəki abidəsini ziyarət edirlər. Azərbaycan xalqı yenə də həmin dəyərlərə sadiqliyini təkcə sözdə, əməldə, sözdə deyil, həm də əməldə göstərəcək. Türkiyədə bu günü bizimlə birgə bayram edib. Dünən gecə İstanbul körpüləri Azərbaycanın bayrağının rənglərinə büründü. İstanbulun rəmzlərindən hesab edilən 15 iyul şəhidləri Fatih Sultan Məhməd və Yavuz Sultan Səlim körpüləri Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 101 illiyi münasibəti ilə dövlət bayrağımızın rəngləri ilə işıqlandırılıb. İstanbulun tarixində ilk dəfə olaraq hər üç körpü Azərbaycan bayrağının rənglərinə bürünüb. Körpülərin işıqlandırılması Azərbaycanın İstanbuldakı baş konsulluğunun təşəbbüsü, Türkiyənin Avtomobil Yolları Dövlət Müdürlüyü və İstanbul Valiliyinin dəstəyi ilə baş tutub. Qeyd edək ki, bundan əvvəl Respublika günü münasibəti ilə yalnız Fatih Sultan Məhməd körpüsü iki dəfə Azərbaycan bayrağının rənglərində işıqlandırılıb. Rusiyada həbs olunan jurnalist Fuad Abbasov Azərbaycana əvvəlcədən bildirildiyi kimi mayın 28-də deportasiya olmayacaq. Vəkili Teyyub Şərifov bildirib ki, jurnalistin Rusiyadan deportasiya edilməsi ilə bağlı qərardan Moskva vilayət məhkəməsinə şikayət verildiyi üçün onun deportasiyası qeyri-müəyyən vaxta qədər təxirə salınıb. Həbsdə olan Fuad Abbasov Azərbaycana deportasiya olmayacaq.
Bu barədə məlumatı Fuad Abbasovun vəkili Teyyub Şərifov bildirib. O deyib ki, jurnalistin Rusiyadan deportasiya edilməsi ilə bağlı qərardan yuxarı instansiya məhkəməsinə şikayət verildiyi üçün onun deportasiyası qeyri-müəyyən vaxta qədər təxirə salınıb. Stat. Fuad Abbasovun deportasiya edilməsi ilə bağlı Ximki şəhər məhkəməsinin qərarından Moskva vilayət məhkəməsinə apellyasiya şikayəti vermişik hələlik, lakin məhkəmə iclasının vaxtı təyin olmayıb, ancaq bu şikayətə baxıldıqdan sonra məhkəmə Fuadın Azərbaycana deportasiyasının qanuni olub-olubmayacağı barədə qərar verəcək. Statın sonu. Qeyd edək ki, Fuad Abbasov mayın 16-sında Moskva vilayətinin Ximki şəhərində saxlanılıb. Ximki şəhər məhkəməsi onun Rusiyada yaşamaq haqqı icazəsi ləğv olunmasına baxmayaraq, vaxtında ölkəni tərk etmədiyi üçün deportasiya olunması haqqı qərar çıxardıb. Fuad Abbasov hazırda Moskva vilayətinin Karalyov şəhərində yerləşən miqrantlar üçün xüsusi saxlanma məntəqəsində saxlanılır. Azərbaycanın Gürcüstanla sərhəddində hazırda mübahisəli ərazi sayılan zonada yerləşən qədim Alban məbədi Keşikçi dağ barədə mübahisələrə Gürcüstanın sabiq prezidenti Saakaşvili də münasibət bildirib. O, bu məsələyə görə Gürcüstan hökumətini itham edib. Sabiq prezident Gürcüstanla Azərbaycan arasında məqsəd yönlü şəkildə gərginlik yaradılmağa çalışdığını deyib. Hətta bu hökumətin şərtləri daxilində belə David Qarici məsələsi üzrə müzakirələrə qoşulmağa hazıram. Məlumata görə bu bəyanatla Gürcüstanın sabiq prezidenti Mikhail Saakaşvili çıxış edib. O bildirib ki, müzakirələr hər iki tərəfin marağına uyğun aparılmalıdır. Saakaşvili məsələnin həllinin uzanmasında Gürcüstan hökumətini itham edib. O deyib ki, hakimiyyət dəyişəcək, amma Gürcü və Azərbaycan xalqları qalacaq. Bu iki xalq qardaşdır və bu qardaşlıq tarix boyu dəfələrlə sübut olunub. Sabiq prezident Gürcüstanla Azərbaycan arasında məqsəd yönlü şəkildə gərginlik yaradıldığını deyib. Ermənistanın din xadimləri dini bir kənara qoyub siyasətlə məşğul olmağa başlayıblar. Yaxın Şərqdə yaşayan ermənilərin katolikosu 1-ci Aram Azərbaycanın işğal altında olan Dağlıq Qarabağ bölgəsini Ermənistana birləşdirməyə çağırıb. Erməni katolikosu Qarabağı Ermənistana birləşdirməyə çağırdı. Bu barədə Nezavisimaya qəzeti məlumat yayıb. Nəşrin yazdığına görə, Patriarxın Livanın Antilyas kilsəsində verdiyi moizənin mətni Klikya Patriarxının Facebook səhifəsində dərc olunub. Klikya katolikosu Qarabağ məsələsində istənilən güzəştin Ermənistanın müstəqilliyi baxımından yol verilməz olduğunu bildirib. Bütöv və Birləşmiş Ermənistan ideyasının gerçəkləşdirilməsi Qarabağın Ermənistana birləşdirilməsi ilə başlayacaq deyə katolikos deyib. Bakıda daha bir süpürgəçi qadını avtomobil vuraraq öldürüb, faktla bağlı araşdırma aparılır. Paytaxtın Sabunçu rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi qeydə alınıb. Məlumata görə, səhər saatlarında Koroğlu metro stansiyasının yaxınlığında yol kənarını təmizlik işləri aparan 1945-ci il təvəllüdlü Hürün Namaz qızı Aslanova, Günil Taryel qızı Fəramovanın idarə etdiyi Volkswagen Polo markalı avtomobillə vurub. Hür Aslanova aldığı xəsarətlərdən hadisə yerində keçinib. Salam, bugün Bakıda UEFA Avropa Ligasının final oyunu keçiriləcək. Bakı Olimpiya stadionunda başlayacaq qarşılaşmada Londonun Arsenal və Chelsea klubları mübarizə aparacaq. Bakı vaxtı ilə 23:00-da başlayacaq oyunu Gianluca Rocchi'nin başçılıq etdiyi İtaliyalı hakimlər briqadası idarə edəcək. Bugün Bakıda Avropa Ligasının finalı keçiriləcək. Final qarşılaşması Bakı Olimpiya stadionunda baş tutacaq. Həll edici görüşdə azarkeşlər möhtəşəm London derbisinə şahidlik edəcəklər. İngiltərənin iki nəhəng komandası Chelsea və Arsenal paytaxtımızda münasibətlərinə aydınlıq gətirəcəklər. Chelsea rəqibindən fərqli olaraq Çempionlar Liqasına vəsiqə qazandığından Arsenal üçün Avropa Liqasının qalibi olmaq iki qat əhəmiyyət kəsb edir. Çünki Unai Emery'nin yetirmələri yalnız bu yolla gələn mövsüm Çempionlar Liqasında iştirak hüququ qazanacaq. Bununla Emery həm də tarixə düşə bilər. Sevilla ilə 3 dəfə Avropa Liqasının qalibi olan İspaniyalı mütəxəssis bugün Bakıdan eyni nailiyyətlə ayrılsa, turnirin 4 qat qalibi olacaq və yeni rekorda imza atacaq.
Hər iki komanda oyuna itkilərlə çıxacaq. Chelsea-də Ruben Loftus-Cheek, Callum Hudson-Odoi, Antonio Rudiger və Ethan Ampadu Bakıda meydana çıxa bilməyəcək. Müdafiəçi Gary Cahill və yarım müdafiəçi N'Golo Kante'nin durumu isə qeyri-müəyyəndir. Arsenala gəlincə Aaron Ramsey, Denis Suarez, Hector Bellerin, Rob Holding və Henrikh Mkhitaryanın komandaya kömək etməyəcəyi dəqiqdir. Hücumçu Danny Welbeck'ın iştirakı isə sual altındadır. Bu arada Azərbaycan Prezidenti İlham Əliyev mayın 29-da UEFA-nın Prezidenti Aleksandr Çeferinin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasının 101-ci il dönümü ilə bağlı mayın 28-də Cümhuriyyət banisi Məmməd Əmin Rəsulzadənin Bakının Novxanı kəndindəki abidəsi önündə keçirilən tədbir zamanı saxlanılan şəxslərin hamısı sərbəst buraxılıb. Bu barədə Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu və Müsavat Partiyası Mərkəzi Aparatının rəhbəri Gülağ Aslanlı məlumat verib. Milli Şuranın Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasının 101-ci il dönümü ilə bağlı mayın 28-də Cümhuriyyət banisi Məhəmməd Əmin Rəsulzadənin Bakının Novxanı kəndindəki abidəsi önündə keçirdiyi tədbir zamanı saxlanılan 8 nəfərin hamısı sərbəst buraxılıb. Bu barədə Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu bildirib. Onun sözlərinə görə saxlanılan şəxslərin hamısı Abşeron rayon polis idarəsinə aparılıb və bir neçə saat saxlandıqdan sonra sərbəst buraxılıblar. Stat. Amma sərbəst buraxılıb deyiləndə elə başa düşmək lazım deyil ki, məsələ bununla bitib. Bu saxlanmaları polis idarəsində protokollaşdırıblar. Bugün sabah məhkəmələrə çağırışlar da ola bilər deyə Tofiq Yaqublu əlavə edib. Tofiq Yaqublu bildirib ki, polis idarəsində ondan izahat yazması tələb olunsa da bundan imtina edib. O əlavə edib ki, amma inzibati xətalar müstəvisində hansısa hüquq pozmalar, polisin qanuni əmrinə tabi olmamaq, polisə müqavimət kimi əsası olmayan təqsirləndirmələrə də əl atıla bilər. Müsavat Partiyası Mərkəzi Aparatının rəhbəri Gülağa Aslanlı da bildirib ki, mayın 28-də Novxanda keçirilən tədbir zamanı saxlanılan Müsavat Partiyası Cəllabad rayon təşkilatının 4 üzvü sərbəst buraxılıb. Gülağa Aslanlı bildirib ki, onlara hər hansı inzibati cəza tətbiq olunmayıb. Fuad Abbasovun həbsinə dair heç bir məlumatımız yoxdur. Bu sözləri Rusiya Federasiyasının İnsan Hüquqları üzrə müvəkkili Tatyana Moskalyavka deyib. O əlavə edib ki, məsələni yaxından öyrənib Fuad Abbasovla görüşməyə çalışacaq. Azərbaycanlı jurnalist Fuad Abbasovun saxlanılması məsələsini yaxından öyrənəcək və onu baş çəkməyə çalışacaq. Bunu müsahibəsində Rusiya Federasiyasının İnsan Hüquqları üzrə müvəkkili Ombudsman Tatyana Moskalyavka deyib. Ombudsman bildirib ki, Fuad Abbasovun saxlanılmasına dair heç kim ona müraciət etməyib və jurnalistin bununla bağlı sualına qədər Moskvada Azərbaycanlı jurnalistin saxlanılması ilə bağlı heç bir məlumatı olmayıb. Tatyana Moskalyavka bildirib ki, bu cür hallara çox həssas yanaşır və onları nəzarətdə saxlayırlar. Öz növbəsində Fuad Abbasovun vəkili Teyyub Şərifov açıqlamasında deyib ki, onun deportasiyası daha yuxarı instansiya məhkəməsinə şikayət edildiyinə görə qeyri-müəyyən müddətə təxirə salınıb. Bir neçə gün bundan öncə anasının ölümünə görə 3 saylı şəhər klinik xəstəxanasında və Səhiyyə Nazirliyi önündə etiraz aksiyası keçirən Rəfi Məmmədov narkotik maddə ittihamı ilə həbs edilib. Anasının ölümünə görə 3 saylı şəhər klinik xəstəxanasında etiraz edən vətəndaş həbs edilib. Sabunçu rayon məhkəməsinin qərarı ilə 1979-cu il təvəllüdlü Məmmədov Rəfi Vaqifoğlu inzibati xətalar məcəlləsinin 206-cı qanunsuz olaraq narkotik vasitələrin, psixotrop maddələrin istehlakı, satış məqsədi olmadan şəxsi istehlak miqdarında hazırlanması, əldə edilməsi, saxlanması, daşınması və ya göndərilməsi maddəsi ilə 20 gün müddətinə həbs olunub. Qeyd edək ki, Rəfi Məmmədov anası Məmmədova Əminə Hüseyn qızının ölümünə görə 3 saylı şəhər klinik xəstəxanasının həkimlərini günahlandırırdı. O bildirirdi ki, anası həkim səhlənkarlığına görə dünyasını dəyişib. Qarabağı azad etsəniz, işğalçı olacaqsınız. Bu qalmaqallı sözləri Rumuniya Ticarət Sənaye Palatasının üzvü Afasani Tudor Milli Məclisdə Qarabağ münaqişəsi ilə bağlı çıxış edərkən səsləndirib. Rumuniya Ticarət Sənaye Palatasının üzvü Afanasi Tudor Qarabağ münaqişəsi ilə bağlı qalmaqallı fikirlər səsləndirib. O, Milli Məclisdə keçirilən Azərbaycan-Avropa məkanında adlı konferansda Qarabağ problemini qarışıq məsələ adlandırıb. Tudor deyib ki, Azərbaycan Qarabağı azad edərsə, işğalçı dövlət olacaq. Stat. Siz deyirsiniz ki, Qarabağ sizindir, amma o ərazilər hazırda Ermənistanın nəzarətindədir.
Əgər siz Qarabağı işğaldan azad etsəniz, onda işğalçı kimi tanınacaqsınız, işğalçı kimi qəbul ediləcəksiniz. Statın sonu. Ermənistanın sabiq prezidenti Serj Sarkisyanın işğal olmuş Dağlıq Qarabağ bölgəsinə səfərləri intensivləşib. Ermənistan kütləvi informasiya vasitələri bu səfərlərin gizlinləri haqqında yazır. Ermənistanın keçmiş prezidenti rəsmi İrəvanla separatçı Qarabağ rejimini barışdırmağa çalışır. Serj Sarkisyan Ermənistan rəhbərliyi ilə qondarma rejim arasında münasibətlərin gərginləşməsinin qarşısını almağa cəhd edir. Ermənistan kütləvi informasiya vasitələri yazır ki, Sarkisyan uzun müddətdir ki, Dağlıq Qarabağ regionundadır. O, burada bəzi rəhbər şəxsləri İrəvana qarşı düşünülməmiş addım atmaqdan çəkindirməyə cəhd edir. Bildirilir ki, Sarkisyan bugün Ermənistan və Qarabağ arasında bufer rolunu oynayır. Qeyd edək ki, rəsmi İrəvanla heç kimin tanımadığı rejim arasında münasibətlər xeyli pisləşib. Bu, Qarabağ nümayəndələrinin məhkəmədə keçmiş prezident Robert Koçeryana zamin dayanmaları, hətta onun azadlığa çıxması üçün tələb edilən girova ödəmələrindən sonra baş verib. Bugün Gürcüstanın paytaxtı Tiflisdə bir qrup ictimai fəal və jurnalistlər Əfqan Muxtarlıya dəstək aksiyası keçiriblər. Əfqan Muxtarlıya azadlıq! Əfqan Muxtarlıya azadlıq! Bir Əfqan Muxtarlıq! Bir Əfqan Muxtarlıq! Bugün Gürcüstanın paytaxtı Tiflisdə Azərbaycandan olan bir qrup ictimai siyasi fəal və jurnalistlər Əfqan Muxtarlının həbsinə etiraz olaraq aksiya keçirib. Aksiya iştirakçıları jurnalist Əfqan Muxtarlının oğurlanaraq Azərbaycana gətirilməsində iştirak etdiyi üçün Gürcüstan hökumətini qınayıb. Qeyd edək ki, Əfqan Muxtarlı 2 il öncə Gürcüstandan oğurlanaraq Azərbaycana gətirilib və məhkəmə qərarı ilə 6 il müddətinə azadlıqdan məhrum edilib. Azərbaycan hakimiyyətindən biz tələb edirik ki, Əfqan Muxtarlını və nəinki Əfqan Muxtarlını, hal-hazırda bütün Azərbaycan mediasında çalışan, sosial media üzərindən öz mücadiləsini aparan kanalların əməkdaşlarını sərbəst buraxsınlar, onların həbs olunmasını qətib istəyirəm. Gürcüstanın sabiq prezidenti Mikhail Saakashviliyə Ukraynanın vətəndaşlığı geri qaytarılıb. Saakashvili 2017-ci ildən sonra ilk dəfə olaraq çərşənbə günü Ukraynanın paytaxtı Kiyevə uçacaq. Ukraynanın yeni prezidenti Vladimir Zelenski Mikhail Saakashviliyə Ukraynanın vətəndaşlığını geri qaytarıb. Saakashvilinin vətəndaşlığı Zelenskinin sələfi Petro Poroshenko tərəfindən 2017-ci ildə əlindən alınmışdı. Mikhail Saakashvili Zelenskinin prezidentliyə namizədliyini açıq şəkildə dəstəkləyib və Zelenski vəzifəyə gəldiyi vaxt Ukraynaya qayıda biləcəyindən ümidvar olduğunu bildirmişdi. Prezident Zelenskiyə təşəkkür edirəm. Yaşasın Ukrayna. Keçmiş Gürcüstan prezidenti fərmanın dərcindən qısa müddət sonra öz Facebook hesabında bu sözləri yazmışdı. Demokratik Qüvvələrin Milli Şurasının Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu mayın 30-da Abşeron rayon məhkəməsinə çağırılıb. Bu barədə Yaqublu özü bildirib. O, güman edir ki, mayın 28-də Bakının Novxanı kəndində Respublika günü münasibəti ilə Azərbaycan Xalq Cümhuriyyətinin qurucusu Məhəmmədəmin Rəsulzadənin abidəsi önündə bayram mitingi keçirmək üçün toplanan zaman polis tərəfindən saxlanılması ilə bağlı məhkəməyə çağırılıb. Azərbaycanda kommersiya və ya vergi sirri haqqında məlumatlar Hesablama Palatasına da veriləcək.
Bununla əlaqədar vergi məcəlləsinə, eyni zamanda inzibati xətalar məcəlləsinə dəyişikliklərin edilməsi təklif olunur. Milli Məclisin bugün keçirilən plenar iclasında müzakirəyə çıxarılan dəyişikliklərdə vergi ödəyiciləri haqqında məlumatın verilə biləcəyi orqanların sayı artırılıb. Təkliflərdə Hesablama Palatasının öz vəzifələrinin həyata keçirilməsi məqsədi ilə həmin məlumatların bu qurumada təqdim edilməsi nəzərdə tutulur. İnzibati xətalar məcəlləsinə təklif edilən yeni dəyişikliklərdə isə Hesablama Palatasının öz fəaliyyətini daha da gücləndirilməsi üçün aidiyyatı qurumların inzibati məsuliyyəti gücləndirilib və baş verən xətalara görə cərimələr müəyyən edilib. Bu, inzibati məsuliyyətin olması həmin orqanların öz üzərlərinə düşən vəzifələri daha məsuliyyətlə icra etməsinə və Hesablama Palatasının fəaliyyətinin gücləndirilməsinə imkan yaradacaq. Azərbaycan Xalq Hərəkatının İdarə Heyətinin üzvü sabiq Daxili İşlər Naziri İskəndər Həmidov mayın 26-sında İstanbulda ürəyindən əməliyyat olunub. Sabiq nazirin qardaş ölkəyə gedişindən 10 gün keçir. Gedişindən indiyə qədər onunla əlaqə saxlamaq mümkün olmayıb. Maraqlıdır ki, İskəndər Həmidovun konkret hansı klinikada müalicə və əməliyyat olunduğu barədə də heç bir informasiya verilmir. İskəndər Həmidovun əməliyyat olunması onun ölkəni Azərbaycan Xalq Hərəkatının üzvlərinə qarşı başlayan həbslərə görə tərk etdiyi barədə yayılan fikirlərin isə əsaslı olmadığını təsdiqləmiş oldu. Fransanın Val-d'Oise departamentinin Kergü-Pontoise İntibati Məhkəməsi Arnaud-Vilmeri və Qarabağ separatçılarının arasında bağlanan dostluq xartiyasının ləğvi ilə bağlı qərar çıxarıb. Bu qərarla Arnaud-Vilmerinə qarşı Fransa hökuməti tərəfindən ölkənin regionları ilə əməkdaşlığa dair qanunun pozulması maddəsi ilə ittiham irəli sürülüb. Xatırladaq ki, Fransa Dağlıq Qarabağ münaqişəsi üzrə ATƏT-in Minsk qrupunun üzvüdür. Dostluq xartiyası 2018-ci ilin oktyabrında Arnaud Vilmeri, Pascal Dol və Azərbaycanın işğal altındakı Xocavənd rayonu şəhər yaşayış məntəqəsindəki separatçıların rəhbəri Muhitar Mangasaryan arasında bağlanmışdı. Bundan sonra Azərbaycan Xarici İşlər Nazirliyi Fransanın Bakıdakı səfirliyinə rəsmi şəkildə etiraz bildirmiş və səfir Xarici İşlər Nazirliyinə çağırılmışdı. Vəkillər kolleqası vəkil Şəhla Hümbətova barəsində intizam icraatına başlayıb. Səbəb, bloger Mehman Hüseynovun işi ilə bağlı penitensiar xidmətin vəkil barədə şikayətidir. İndicə vəkillər kolleqasından zəng vurub dedilər ki, barəmdə intizam icraatı başlayıb. Əsas Mehman Hüseynovun işi ilə bağlı penitensiar xidmətin şikayətidir. İntizam icraatı başlanılması barədə qərarın hansı tarixdə qəbul edildiyini soruşdum. İlhamə xanım cavab vermədi. Dedi, gəlin, burada qərar sizə veriləcək. Dərhal getmək istəyirdim, amma bildirildi ki, işdə deyil, saat 4-5 arası getməliyəm deyə vəkil bildirib. Mehman Hüseynov böhtan iddiamı ilə mühakimə olunub və 2 il həbs cəzasından sonra 2019-cu il martın 2-sində azadlığa çıxıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhə xəttində atəşkəs rejimini kobud sürətdə pozmaqla növbəti dəfə təxribat törədib. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. ATƏT-in Minsk qrupunun həmsədrlərinin Respublikamızda səfərdə olduğu bir vaxtda, mayın 30-da səhər saatlarında cəbhənin Ağdam rayonu istiqamətində düşmən tərəfindən açılan snayper atəşindən Azərbaycan ordusunun hərbi qulluqçusu Omarov Aqil Akifoğlu şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin əzizlərinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin. Azərbaycanlı jurnalist Fuad Abbasovun Bakıya göndərilməsi üçün bilet alınıb. Bu barədə Fuad Abbasovun hüquqlarını Müdafiə Komitəsinin üzvü Azərbaycan Cəmiyyətinin sədri Oqtay Hüseynov bildirib. O deyib ki, bilet 31 may tarixi üçün alınıb. Fuad Abbasovun deportasiya edilməsi ilə bağlı Ximki məhkəməsinin qərarından apellyasiya şikayəti verilib. Bu şikayətlə bağlı məktub sabaha qədər təcridxanaya daxil olmasa, Fuad Abbasov mayın 31-də Bakıya göndəriləcək. Salam, dünən səhər saatlarında cəbhənin Ağdam rayonu istiqamətinə düşmən tərəfindən açılan snayper atəşi nəticəsində şəhid olan Azərbaycan zabiti 36 yaşlı mayor Aqil Omarov bugün doğulduğu Qaxan Lələpaşa kəndində torpağa tapşırılıb. Ötən gün şəhid olan Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçusu mayor Aqil Omarovun nəşi Qax rayonuna gətirilib. Mayorun nəşi rayon mərkəzində böyük izdihamla qarşılanıb.
Şəhidlə vida mərasimi onun boya başa çatdığı Lələ Paşa kəndindəki evində keçirilib. Daha sonra şəhid 12:00-da Lələ Paşa kənd qəbristanlığında dəfn olunub. Xatırladaq ki, ötən gün ermənilər cəbhə xəttində atəşkəs rejimini kobud sürətdə pozmaqla növbəti dəfə təxribat törədib. ATƏT-in Minsk qrupunun həmsədrlərinin Respublikamıza səfərdə olduğu bir vaxtda, mayın 30-da, səhər saatlarını cəbhənin Ağdam rayonu istiqamətində düşmən tərəfindən açılan snayper atəşindən Azərbaycan ordusunun hərbi qulluqçusu Omarov Agil Akifoğlu şəhid olub. Torbağımda can qoydu. Əvvəl balamın atası 4 il Qarabağda can qoydu. Arzusu yəyində qaldı mənim balamın. Can balam, şirin balam. Canını qurban eləyəm balam. 18 il can qoydu mənim balam. İl yarımı qalmışdı, ay qalmışdı. Deyirdi, biraz da dözək, il yarım qalıbdı. Aydın Mirzəzadə parlamentin bugün keçirilən iclasında mayın 30-da şəhid edilən zabitimizlə bağlı mövqeyini açıqlayıb, o snayperçilərə müraciət edərək deyib ki, Ermənistanın baş naziri Nikol Paşinyan, müdafiə naziri və digər rəsmilər cəbhə xəttinə gəldikdə onları vursunlar. Orduya, əskərlərə və zabitlərə əmr etmək ixtiyarım yoxdur, ancaq snayperlərə müraciət edirəm ki, Paşinyan Qarabağa səfər edərkən onu vurun. Belə bir təkliflə millət vəkili Aydın Mirzəzadə parlamentin bugün keçirilən iclasında mayın 30-da şəhid edilən zabitimizlə bağlı mövqeyini açıqlayarkən çıxışında deyib. Stat, mən Azərbaycan ordusuna əmr etmək hüququna malik deyiləm, ancaq snayperlərə müraciət edirəm. Ermənistanın baş naziri Nikol Paşinyan, müdafiə naziri və digər rəsmilər cəbhə xəttinə gəldikdə onu vurun. Qoy bu, Ermənistana dərs olsun, ya Ermənistan bu təxribatlara son qoymalı, ya da işğaldan əl çəkməlidir. Əgər Ermənistan buna son vermirsə, ordu buna sərt mövqe bildirməlidir. Statın sonu. Bugün səhər saatlarında metronun 28 may stansiyasında intihar cəhd hadisəsi baş verib. Orta yaşlı qadın özünü qatarın altına atıb, xoşbəxtlikdən qadının həyatını xilas etmək mümkün olub. Bugün səhər saatlarında metronun 28 may stansiyasında orta yaşlı xanım özünü qatarın altına ataraq intihara cəhd edib. Xanım xilas edilib, ayağının isə elektrik cərəyanından yandığı bildirilir. Sahibə verə bilərsiniz. Mən jurnalistəm. Mən işimi görürəm. Nə yaxşı jurnalistsiniz? Rəcə edirəm, informasiya verin, nə baş verir? İnformasiya hangi et metropolitenin dairəsinə alaq? Avropadakı aktivistlər yeni aksiyaya başlayırlar. Onlar Azərbaycanda yanacağın qiymətinin bahalaşmasına etiraz edəcəklər. Aktivistlər təklif edirlər ki, etiraz əlaməti olaraq hər kəs bir həftə müddətində şəxsi maşınlarından istifadə etməsinlər. Azərbaycanda minimum əmək haqqı, yaşam səviyyəsi və digər iqtisadi göstəricilərə baxanda yanacağın konkret olaraq benzinin və dizelin qiyməti çox bahadır. Təbii olaraq bu qiymət kənd təsərrüfatının və ümumilikdə iqtisadiyyatın inkişafına mənfi təsir göstərir. Yanacaq qiymətinin baha olması öz növbəsində digər məhsulların və hətta xidmət sektorunun qiymətlərinin artmasına səbəb olur ki, bu da insanların şəxsi büdcəsinə çox böyük zərbə vurur. Bunun üzərinə kommunal xidmətlərin kosmik qiymətlərində gəlsək, insanların acınacaqlı maddi durumunu təsəvvür etmək çətin deyil. Avropada yaşayan bir qrup azərbaycanlı fəallar bununla bağlı aksiyaya keçirəcəklər. Onlar təklif edirlər ki, bu məqsəd iyun ayının 15-nə qədər bir həftə ərzində avtomobili olan hər kəs ölkə ərazisində avtomobilindən istifadə etməsin və beləliklə, hökumətdən ayı 92 markalı benzinin qiymətinin 70 qəpiyə, dizel yanacağının qiymətinin isə 50 qəpiyə endirilməsi tələb olunsun. Aktivistlər həmçinin təklif edirlər ki, iyun ayının 15-nə qədər Kanal 13 internet televiziyası da olmaqla sosial şəbəkələrdə geniş izləyici kütləsi olan media platformaları bu haqda insanlara məlumat versin. Mövzu barədə verilişlər təşkil edərək qonaqlar dəvət etsinlər.
Aktivistlər həmçinin xaricdə yaşayan fəallardan bu haqda mütəmadi olaraq canlı yayımlar təşkil edərək insanları bu sosial aksiyaya qoşulmağa dəvət etmələri, ölkə daxilindəki ictimai və siyasi fəallardan isə bu aksiyaya qoşularaq insanları maarifləndirmələri və aksiyaya cəlb etmələri xahiş olunur. Ədliyyə Nazirliyinin tibb baş idarəsi həbsdə olan jurnalist Əfqan Muxtarlının səhhəti barədə rəsmi məktub göndərib. Məktubda Əfqanın səhhətinin kafi olduğu deyilir. Ədliyyə Nazirliyinin tibb baş idarəsi hazırda məhbus həyatı yaşayan jurnalist Əfqan Muxtarlının səhhəti ilə bağlı müraciətə cavab verib. Bu barədə jurnalistin həyat yoldaşı Leyla Mustafayeva danışıb. İdarənin rəis müavini İftixar Qurbanovun imzaladığı cavab məktubunda qeyd olunur ki, Əfqan Muxtarlıya tibbi xidmətin əlçatanlığı təmin edilib. Azadlıqda düçar olduğu xroniki xəstəliklərlə əlaqədar o ilkin laborator instrumental müayinələrdən keçirilərək mütəxəssislər tərəfindən konsultasiya olunub. Sonuncu dəfə Əfqan Muxtarlıya laborator analizlər cari ilin aprel ayının sonlarında edilib. Daxili üzvləri ultrasonoloji müayinədən keçirilib. EKG olunaraq ürək fəaliyyəti yoxlanılıb. Kardioloq, nevroloq və avtomoloq tərəfindən konsultasiya olunub. Nəticədə sinir sistemi tərəfindən üzvi dəyişiklik izlənməyib. Daxili orqanlarında, o cümlədən böyrəklərində hər hansı patologiya və sidin ümumi analizinə qan aşkar edilməyib. Məktubu şərh edən Leyla Mustafayeva deyib ki, onları narahat edən ilk növbədə Əfqanın alt paltarında qan ləkəsinin aşkar olunması idi. Təəssüf ki, bu sənəddə həmin ləkənin necə düşdüyünü aydınlıq gətirməyiblər. Hər halda paltar Əfqanın olub başqasına məxsus yox. Özləri də təsdiq edirlər ki, Əfqanın durumu risklidir. Sənəddə də yazıblar ki, durumu kafidir. Yaxşı olsaydı, qənaətbəxş yaxud da əla yazarlar deyə Leyla Mustafayeva bildirib. O həmçinin deyib ki, Əfqan Muxtarlının sağlamlığına və həyatına görə məsuliyyəti hökumət daşıyır. Jurnalist Pərviz Həşimov saytına qoyulmuş bloklanmaya görə baş prokurora müraciət edib. Günün Səsi xəbər portalının rəhbəri Pərviz Həşimli baş prokuror Zakir Qaralova müraciət edib. Pərviz Həşimli müraciətində qeyd edib ki, ötən ilin iyun ayında baş verən Gəncə olayları zamanı saytda gedən yazılara görə portala giriş ölkə daxilindən bloklanıb və özünün ölkədən çıxışına qadağa qoyulub. Sayt rəhbəri əlavə edib ki, daha çox rəsmi qurumların açıqlamalarını yaysa da, bu yazılarla bağlı başlanmış cinayət işi üzrə şahid qismində dindirilib. Pərviz Həşimli baş prokuror Zakir Qaralıqdan xahiş edib ki, saytına qoyulan blok aradan qaldırılsın və onun ölkədən çıxışı təmin edilsin. Kim Chen In Trump-la uğursuz görüşü təşkil edənlərin həyatına son qoyub, Pxenyanın tətbiq etdiyi bu ən ağır cəzanın verilməsinə səbəb, ikinci samitdə Donald Trump və Kim Chen In arasında razılığın əldə olunmaması və samitin uğursuz təşkil edilməsi olub. Şimali Koreyada Kim Chen In və Trump samitinə məsul dövlət məmurları edam olunub. Hanoi şəhərində ABŞ prezidenti Donald Trump-la Şimali Koreya lideri Kim Chen In arasında baş tutmuş ikinci samitdən sonra 5 dövlət məmuru, eləcə də Koreya Xalq Demokratik Respublikasının ABŞ məsələləri üzrə xüsusi nümayəndəsi Kim Hyek Chol edam olunub. Pxenyanın tətbiq etdiyi bu ən ağır cəzanın verilməsinə səbəb ikinci samitdə Donald Trump və Kim Chen In arasında razılıq əldə olunmaması, samitin uğursuz təşkil edilməsidir. Eyni zamanda bildirilir ki, Kim Chen In birinci köməkçi Kim Yong Cholu uğursuz samitdən sonra ağır islah əməkçiləri ilə cəzalandırıb. Azərbaycanda Cümhuriyyət Araşdırmalar Mərkəzi adlı qurum təsis edilib. Qurum düşüncə mərkəzi kimi fəaliyyət göstərəcək. Azərbaycanda Cümhuriyyət Araşdırmalar Mərkəzi adlı qurum təsis edilib. Məlumat mayın 31-də təsisçilər tərəfindən yayılıb. Bildirilib ki, Cümhuriyyət Araşdırmalar Mərkəzi respublikaçı ideyaların məzmununu, təsirini, respublika idarəçilik formasının təşkilini, çeşidlərini, onun başqa idarəçilik formalarından fərqini, respublikaçılığın siyasi, hüquqi, iqtisadi, sosial, mədəni və tarixi cəhətlərini araşdıran düşüncə mərkəzidir. CAM müstəqil bir qurumdur və əsas məqsədi yeni qanunvericilik təşəbbüsləri, mövcud problemlərlə bağlı mövqe sənədləri ilə çıxış etmək, qüvvədə olan qanunların hüquqi, sosial, iqtisadi ekspertizasını həyata keçirməkdir.
Məlumatda bildirilir ki, CAM ölkədə fəaliyyət göstərən bütün siyasi-ictimai qurumlarla əməkdaşlığa açıqdır. Mərkəzin təsisçiləri arasında Real Partiyasının sədr müavini Natiq Cəfərli, Erkin Qədirli də var. O cümlədən Profesor Rəhman Bədalov, vəkillər Cavad Cavadov, Şəhla Hümbətova, ekspertlər Rəşad Şirinov, Vəfər Üstəm də idarə heyətinə daxildir. Hazırda CAM-ın direktoru Natiq Cəfərlidir. İdarə heyəti 2 illik təyin edilir. Salam, bugün Ümumdünya Uşaqlar Günüdür. 1 iyun 1950-ci ildə BMT Baş Assambleyası tərəfindən bu tarixin uşaqların beynəlxalq müdafiəsi günü kimi qeyd olunması qərarı alınıb. 1 iyun 1950-ci ildə BMT Baş Assambleyası tərəfindən bu tarixin uşaqların beynəlxalq müdafiəsi günü kimi qeyd olunması qərarı alınıb. Dünyanın əksər ölkələrində olduğu kimi bugün Azərbaycanda da qeyd edilir. Azərbaycanda uşaqların müdafiə olunması və onlara qayğı göstərilməsi istiqamətində çoxsaylı işlər görülür. Uşaq hüquqlarının müdafiəsi ilə bağlı Azərbaycanda qanunvericilik bazası formalaşıb. Ölkədə uşaqların problemlərinin həlli istiqamətində müxtəlif layihələr də həyata keçirilir. Jurnalist Temur Kərimova qarşı cinayət işi açıldı. Məlumata görə ona cinayət işinin açılmasına səbəb keçən il yol polisi ilə bağlı çəkdiyi videodur. Jurnalist isə ona cinayət işinin açılmasından xəbərsiz olduğunu deyir və əlavə edib ki, əsl səbəb heç də bu məlum video deyil, onun jurnalistlik fəaliyyətidir. Madem çəkiliş eləməzsən, qardaş, özə bax, qəza vəziyyət yaradırlar. Qəza vəziyyət yaradıb getdilər. Keçən il sosial şəbəkədə yol polisi ilə bağlı video yayan jurnalist Temur Kərimov Mərdanoğlu barəsində cinayət işi açılıb. Kanal 13 Qafqaz İnfoya istinadən xəbər verir ki, Temur Kərimov Cinayət Məcəlləsinin 147.2 ağır və ya xüsusilə ağır cinayətdə ittiham etməklə böhtən atma maddəsi ilə ittiham edilir. Artıq cinayət işi baxılması üçün Nəsimi rayon məhkəməsinə göndərilib. Qeyd edək ki, ötən ilin avqustunda sosial şəbəkədə Temur Kərimov tərəfindən yol polisi ilə bağlı video yayılmışdı. Sürücü deyirdi ki, yol polisi qayda pozur, hətta onun çəkiliş apardığını görüb oradan uzaqlaşarkən inspektor qəza şəraiti yaradıb. Bu hansı qaydada yazılıb Azərbaycan Respublikası? Madem çəkiliş eləməzsən, qardaş, özə bax, qəza vəziyyət yaradırlar. Qəza vəziyyət yaradıb getdilər. Jurnalist Temur Kərimov isə ona cinayət işinin açılmasından xəbərsiz olduğunu deyir. Onun sözlərinə görə cinayət işinin açılmasına səbəb heç də sözü gedən video deyil, Səhiyyə Nazirliyi qarşısında keçirdiyi aksiyadır. Mən bir xəbər oxudum, yəni indi mənə gəldi o informasiya çatdı ki, Bakı şəhər yol polis idarəsi mənə qarşı 147.2-ci maddə ilə, yəni böhtan atma və xüsusi ağır vəziyyətdə böhtan atma maddəsi ilə cinayət işi açıb və Nəsimi rayon məhkəməsinə göndərildi. Məhkəməyə göndərilmə məsələsindən nə də mənə heç bir yerdən belə bir informasiya daxil olmayıbdır. 8 ay bundan öncə, avqust ayında, təxmini 8 aydan hələ biraz da çox. Deməli, mən yol polisini çəkmişdim və onu Facebook səhifəsində paylaşmışdım. Hadisə də belə idi ki, mən sol tərəfə dönmüşdüm, Qoşa Zaqrafa tərəfə. Dönəndə yol polisi məni saxladı. Mən elə bildim ki, orada maşın həqiqətən görünmüyübdür, sonradan getdik yol polisinə. Yol polisində bu məsələ aydınlaşdırdı ki, bəli, qabaqdan maşın gəlibdir, amma mən ona o qədər təhlükə yaratmamışam. Və qayda məni saxlayıb, o da onu çəkməkdən məqsəd nə oldu? Ona görə oldu ki, mən yol polisinə dəfələrlə müraciət elədim ki, mənə o görüntüləri göstər, görün, mən hansı qaydanı pozmuşam. Bu da göstərməyəndən sonra mən başladım həmən yol polislərini videoya çəkməyə. Və həmən yerdə də həqiqətən də yol polisi maşın sürüb gedərkən qəza vəziyyəti yaratdı. Yanından keçən maşın az qalmışdı bura. Və bunu çəkib verdim. Verəndən sonra Vaqif Əsədov mənə zəhv vurdu. Getdim yol polisinə, Bakı şəhər yol polisinə, görüşdük orada. Mümkün qədər söhbətlər elədik. Hətta o iki əməkdaş ki var idi çəkdiyim. Onlar da gəlmişdi ora. Onlarla da sıxışdıq. Yəni, məsələ aydınlaşdı. Aydınlaşandan sonra mən bir dənə video çəkdim, efirə verdim ki, mənim həqiqətən yanlışlığım olubdur bu məsələdə. Vaqif müəllimlə mən söhbət edəndə mən demişdim ki, əgər mənə sübut göstərin, mən əgər qayda pozmuşamsa, kişi oğlu kimi mən həmin cərməni ödəməyə və nə lazımdırsa eləməyə hazıram. Və cərməni ödədim, hətta bir videoda çəkdim, yaydım. Görünür ki, kimlərinsə mənim fəaliyyətimi artıq narahat eləməyə başlayıbdır və 10 ay bundan qabaq olan bir məsələni qaynadıb çıxardıblar ortaya və nəsə eləmək istəyirlər. Yəqin ki, çox güman ki, mən elə hesab edirəm ki, son baş verənlər, yəni Səhiyyə Nazirliyində qabağındakı aksiya
aksiya zamanı orada öz haqqımı tələb eləməyim, səhiyyənin yaratmaz vəziyyətdə olduğunu bildirməyim, kimlərisə hansısa bir hərəkətə gətirib və onlar eşəliyib, hansısa bir defekt bir yer tapmaq istəyiblər və onu tapıb mənə qarşı istifadə edirlər. Verənlərlə bağlı onu deyə bilərəm ki, mənim artıq həbsimə hazırlıq gedir, bu həbs siyasi sifarişdir. Yuxarı dairələrdən planlaşdırılıbdır. Mənim bu fəaliyyətim həbsdən nəticələnərsə, mən bunu siyasi bir hakimiyyətin iradəsi kimi qəbul edirəm və mənə qarşı atılan belə deyək, oyun kimi qələmə verirəm ki, bu üzərindən ona keçəndən sonra bunlar çıxardıb mənə hansısa cinayət işi açırlar. Və nəzərə alsaq ki, mənim anam xəstədir, onkoloji xəstədir, özümdə də müəyyən xəstəlik problemləri var və hal-hazırda həmin xəstəlik problemlərlə mübarizə aparıram. Belə deyək, anamda da qan xərçəngidir, bunu ölkə ictimaiyyət də bilir, hər kəs də bilir, çevrə də bilir. Məncə bu absurd bir şeydir və yol polisinə də mən, yol polisindən də belə deyək, belə Vaqif müəllimin özünə də müraciət edirəm ki, Vaqif müəllim, belə oyunlara getmək lazım deyil. Çünki biz danışdıq, kişi kimi söhbət elədik və bu söhbətin əsasında da bu məsələ nöqtə qoyuldu. Ermənistan ordusu Xocavənd istiqamətində itki verib. Ermənistanın işğalçı ordusu Xocavənd istiqamətində itki verib. Erməni kütləvi informasiya vasitələri xəbər verir ki, iyunun 1-də səhər saat 7:30 radələrində təmas xəttinin cənub-şərq istiqamətində erməni hərbçisi 2000-ci il təvəllüdlü Sipan Serjikov Melkolyan cavab atəşi ilə məhv edilib. Xatırladaq ki, mayın 30-da səhər saatlarında cəbhənin Ağdam rayonu istiqamətinə düşmən tərəfindən açılan snayper atəşindən Azərbaycan ordusunun hərbi qulluqçusu Omarov Agil Akifoğlu şəhid olub. Azərbaycan tərəfi bəyanat yayaraq baş verəcək hallara görə bütün məsuliyyətin işğalçı Ermənistanın üzərinə düşdüyünü bildirmişdi. Bakıda polis bölməsində vəkilə qarşı zorakılıq olunub. Müvəkkilinin hüquqlarının müdafiəsi üçün Binəqədi rayon polis idarəsinin 4-cü polis bölməsinə gedən vəkillər kollegiyasının gənc üzvü Orxan Kəngərliyə qarşı fiziki zor tətbiq edilib. Bakıda polis bölməsində vəkilin zorakılığa məruz qalması ilə bağlı məlumat yayılıb. İddiaya görə müvəkkilinin hüquqlarının müdafiəsi üçün Binəqədi rayon polis idarəsinin 4-cü polis bölməsinə gedən vəkillər kollegiyasının gənc üzvü Orxan Kəngərliyə qarşı fiziki zor tətbiq edilib. Bu barədə onun həmkarları da fikir bildirərək hadisəni pisləyib və həmin polis əməkdaşlarının qanun qarşısında cəzalandırmasını tələb ediblər. Vəkillər kollegiyasının rəyasiyyət heyətinin sədri Anar Bağırov da məsələyə münasibət bildirib. Stat, istənilən vəkilə qarşı təcavüzü şəxsən özümə qarşı təcavüz kimi qiymətləndirirəm. Məsələ tam araşdırılmalı və təqsirkar şəxslər qanunda nəzərdə tutulan ən ciddi cəzaya məruz qalmalıdır. Statın sonu. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəis müavini polis polkovniki Orxan Mənsurzadə mətbuat açıqlamasında deyib ki, vəkilin şöbədə döyülməsi ilə bağlı yayılan iddialar əsassızdır, qərəzlidir və özünü müdafiə xarakteri daşıyır. Yerevanda Paşinyana qarşı etiraz aksiyaları başlayıb, aksiyaçılardan 29 nəfər saxlanılıb. Ermənistanda fəaliyyət göstərən adekvat ictimai təşkilatının üzvləri bugün baş nazir Nikol Paşinyana qarşı etiraz aksiyası keçiriblər. Məlumata görə aksiyanın gedişi səhər saatlarında təşkilatın Facebook səhifəsində yayımlanıb. Etiraz edənlər Yerevanın və 12 başqa şəhərin mərkəzi küçələrində əllərində Sud Nikol, yəni yalançı Nikol yazılmış plakatlar tutublar. Biz bugünkü aksiyamızı Paşinyanın ad günü şərəfinə yalançının doğuşu adlandırırıq deyə təşkilatçılar qeyd ediblər. Təşkilatçılar daha sonra bildiriblər ki, aksiyalarda 80 nəfər iştirak edib və onlardan 29-u saxlanılıb. Ukrayna prezidenti Vladimir Zelenski Amerikalı həmkarı Donald Trumpın dəvəti ilə Vaşinqtona səfər edəcək. Ukrayna prezidenti Vladimir Zelenski Amerikalı həmkarı Donald Trumpın dəvəti ilə Vaşinqtona səfər edəcək. Bu barədə Ukrayna prezidenti administrasiyasının mətbuat xidməti məlumat verib. Görüşdə əsasən Donbasdakı hərbi münaqişə və onun nizamlanması müzakirə olunacaq. Zelenski dəvətə görə Trumpa minnətdarlıq edib. Bax belə, bugünlük bizdən bu qədər. Hər gün ölkə gündəmində və dünyada baş verən hadisələrdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olun və kanalda gedən verişlər, xəbərlər barədə daha çox insanın xəbər tutması üçün paylaşın. Hələlik!